对吧？ İranda etirazlar artık ölkənin bütün şəhərlərini əhatə edib. Etirazçılar böyük şəhərlərin küçələrini ələ keçirib, avtomobilləri yandırır, polisə hücumlar edirlər. Dövlət artık nəzarəti itirib. Hadisələrin inkişaf fonunda İran hökuməti tərəfindən bağlanan interneti etirazçılara qaytarmaq üçün Amerika Birləşmiş Ştatları hökuməti və Elon Musk İran üzərindən Starlink-i aktivləşdirmək qərarı verib. Artık aktiv internet də var. Starlink bazı terminalları olmadan yararsızdır. Demek ki, bu cihazlar İrana evvelden getirilib. Bu ise o demektir ki, artık dünya İran kimi bir rejimin varlığını istemir. Sosyal şebekelerde yayılan diğer fikirlerde ise, etirazların İranın Rusya Federasiyasına pualarının tədarükünden sonra daha da maraqlı geldiğini bildiriblər. Qeyd edək ki, İran Rusya Federasiyasına hərbi yardım gösteren tek ölkədir.